Şəhid Bağrov Elçin vətən müharibəsi iştirakçısı idi. Mirov dağ, su qovşan istiqamətində gedən döyüşlərdə iştirak edib. Şəhidlik zirvəsinə ucalan Elçin Bağrov vətənə 4 övlad əmanət edib. Sıram 30-unun günü danışdı. Danışdı ki, özünüzdə müğayət olun, uşaqlardan, uşaqlar da danışdı. Uşaq, böyük kızım alindir ki, ata gələcəksən, dedi kızım, gələcəm sabah. Amma sabahsı gün artıq onun şəhid deyən ki, səsi gəldi ki, şəhid olubdu. Anası necə istəyirdisə, yəni ailənin uşağı, vətən ondan daha çox istəyirdi. Yəni deyirdi ki, həmişə yaşamaq da gözəldi, amma vətən ondan da gözəldi. Yəni bu onun özü sözü olub. Bir də yəni 23-ü çəkiliş etmişdi özü video, yəni ki, telefonla. Orada söz işlətdim mənə ki, mənə bir şey olsa əgər şəhid olsam, yəni çox pis olmayın, balların arxasında dağ kimi durarsan, onun çəkilişi də var. Qəhrəmancasına özüm 92-ci ildə atam, qardaşım şəhid olub. Özüm bir yaş yarımda şəhid evladı olmuşam. İndi balaca qızım bir yaş iki ayında atasını itirdi, mən taleyi yaşadı. Yoldaşım atasını 3 yaşında itirmişdi, mən isə bir yaş yarımında. Yəni öz taleyimi evladlarıma verdim. Rüsalə Bağrova deyir ki, tək qadın üçün 4 övlad böyütmək çətindir. Evin ən kiçiyi yenicə əməliyyat olub, özü də işləmir. Yoldaşı şəhid olandan sonra aldığı pul isə bir neçə yerə bölünür. Şəhidin anası Həzər xanım övladının elə uşaqlıqdan vətənə bağlı olduğunu, hətta orduya yazılmaq istədiyidə razılaşmadığını, lakin onun təkidləri qarşısında əl qolunun bağlandığını deyir. Balaca vaxtı, heç balaca vaxtı özünə dedi ki, ma get 92-nin müharibəsində işğal olunan vaxtlar. Dedi, ma vayenli paltar tikdi. Atası getdi, ona vayenli paltar tikdi, gətirdi. Onu qardaşı götürüb gedirdi vayenlilərin içinə. Gedirdi orada, deyirdi, Qarabağ da mənimdir, Şuşa da mənimdir, Laçın da mənimdir. Belə bir mahnı çıxmışdı. O mahnıları oxuyurdu. Atası öləndən o mənlə elə bil balaca 4 yaşı vardı onunla elə bir zad. Razı olmurdum. Dedi yox. Çox zad elə dedi yox ana. Bunu sən qol çək mən gedəcəm orduya. Abala burada yerin rahatdır, işləyirsən dedi yox. Mən orduya getməliyəm. Orada getdi, kağızı qol çəkdim getdi. 5 ildə dağda döyüşdü. Postlarda yemirdi aşağı. Postu sevirdi. O erməni saydında biz baxdıq, gördük, gördük ki, bu şəhid olub. Ermənilər elə bilir, onu şəhidliyin ya çəkib göndərdi. Onu göndərəndə, baxanda, orada dedi, yazdı ki, saytdə yazdı ki, bunun anasına İlham Əliyev nə cavab verəcək? Elçin Tağıyev var, komandiri, o yaralanır. Bu da yaralanır, qolçasından da yaralanır, maykasını çıxardır, sarılır. Bir də qolundan yaralanır, yoldaşı deyir, bax qolundan qan süzə-süzə, deyir, dedi, qayıtmaq yoxdur. Gedib bu komandiri götürmək lazımdır. Bir qumbar atır, 6 erməni öldürür, amma 2 nəfərlə həmən Ağıçıqda qabaqca, o döyüşə-döyüşə gedəndə qoşundan qabaq, 40 erməni. Yoldaşlar da bilir, 40 erməni öldürüblər. Ondan sonra gedib o posta, axırıncı posta çatanda Elçin Tağıyevi vururlar. Vuranda çağırırlar, Elçin, sən 4 uşağın var, getmək mi? Deyir, yox, mən onu orada qoymayacaq. Gedir onun avtomatını alır, özününkünü də götürür, bunu götürüm deyəndə onu oradan bir nəfər çıxır, vurur, bir nəfər, Ağıçıqda.